Bu dərsimizdən etibarən SQL-də funksiyaları öyrənməyə başlayacaq. Funksiyalar 3 əsas sinifə parçalanır. Single row funksiyalar, aqreqat funksiyalar və analitik funksiyalar. Biz hələ ki, qarşıdakı bir neçə dərsdə single row funksiyaları öyrənəcəyik. Single row funksiyalar hər sətr üçün ayrıca bir qiymət geri qaytarır. Məsələn, employees cədvəlində adlar neçə simvoldan ibarətdir. Fikirləşsək, cədvəlimizdə 107 sətr var. Deməli, hər sətirdə olan adın uzunluğu, yəni neçə simvoldan ibarət olduğu fərqli-fərqlidir. Birində 5-dir, birində 3-dür və s. Single row funksiyalar özü də bir neçə hissəyə bölünür. Baxaq. Character functionslar, numeric functionslar, datetime functionslar, conversion functionslar, null functionslar. Bu funksiyaları öyrəndikdən sonra son olaraq case və dekodu öyrənmiş olacaq. Mən çalışdığım qədər hər hissəyə aid olan bütün funksiyaları slaytda təqdim edəcəyəm. İstəsəz ekran görüntüsü ala bilərsiniz. Single row funksiyaları giriş məqsədi ilə çəkdiyim bu videodan sonra hər birini tək-tək nümunələrlə öyrənmiş olacaq. Birincisi, karakter funksiyalar. Bu funksiyalardan olan, məsələn, length vasitəsilə sözlərin uzunluğunu tapacaq. Substr ilə müəyyən hissəsini kəsib götürəcək. Replace yazaraq sözün içindəki A hərflərini B hərfləri ilə əvəz edəcək və s. Numerik funksiyalar. Yuvarlaqlaşdırma etmək istəyiriksə, roundu, qüvvət üstü üçün power'ı, qalığı tapmaq lazımdırsa, mod funksiyasını istifadə etmiş olacaq. Datetime funksiyalar. CSdate, indiki tarixi deyir. AddMass, mötərizə daxilində 2 dənə tarix verirəm. Deyirəm ki, bu tarixlər arasında ay fərqi nə qədərdir? Last day, ayın sonuncu gününü tapır və s. Null funksiyalar və yaxud. Bu funksiyaları istifadə edərək sütunlarda yerləşən nalları həmin sütunun data tipinə uyğun bir şeylərlə əvəzləmiş olacaq. MVL, MVL2, nullif, coalesce, null sətirlərə tətbiq oluna bilən funksiyalardır. Son olaraq, conversion functionslar. Bu funksiyalar vasitəsilə formatları dəyişdirəcək. Məsələn, hər hansı tarixdən illəri ayıracaq və bu kimi bir çox əməliyyatı single row funksiyalar vasitəsilə həyata keçirəcək. To char, to number, to date, extract funksiyası hər birini tək-tək öyrənmiş olacaq. Növbəti dərsdə görüşənədək.